Şəmkirdə ot tayasını yandırmaqda şübhəli bilinən şəxs saxlanıb. Əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşa məxsus dəyəri 190 min manat olan 60 min arpa və yonca ot bağlamasını yandırmaqda şübhəli bilinən Abbas Heydərov saxlanıb. O ifadəsində ferma sahibinin kirvə qohumluğundan imtina etdiyinə görə hadisəni törətdiyini deyib. Onun oğlunu, oğluma kirvə tutmaq istəyirdim. Yəni, mən 3-4 ay bundan vasitələrini təyinləşdirdim. Danışdım, barışdım. Dedi, heç nə olar kirvə, problem yoxdur. Kəndi oğlu zəmin burada işləyəm. O da şeylədi, 27 günlə şeyləmədilər, razılaşmadılar. Oğlu çıxı getdi, oxumağı kursa. Oğlu ki, mən bacım tutdu. Yəni, ona görə, yandırılma görə də çox peşman olmuşam.